Bilirsiniz, Cənubi Qafqazda 3 ölkə var. Gürcüstan, Ermənistandan fərqli olaraq Azərbaycan kifayət qədər öz gücünə malik bir dövlətdir və öz imkanları çərçivəsində Azərbaycanın tam müstəqilliyini heç kəsdən asılı olmayaraq apardığı siyasətin təmin eləyə bilir və hər hansı bir kənar qüvvənin bura müdaxilə eləməsini də qarşısını ala bilir. Amma Ermənistanla Gürcüstan, təəssüflər olsun ki, bunu həyata keçirə bilmədilər və daim olaraq tarix boyda məhz bu regionuna zəif regionlar vasitəsilə Cənubi Qafqazda sülh proseslərinə maniçilik törədirlər böyük dövlətlər. Bu gün də biz həmin prosesləri görürük və hesab edirəm ki, orada baş vermiş proseslərdən fərqli olaraq bu Azərbaycana hər hansı bir təsir göstərə bilməyəcək. Nəinki göstərə bilməyəcək, Azərbaycan özü orada gedən proseslərə məhz bizim maraqlarımızdan irəli gələrək istənilən vaxtı istə siyasi cəhətdən, istə iqtisadi cəhətdən müdaxilə eləməyə malik bir dövlətdir. Müdaxilə etmək deyəndə nəyi nəzərdə tutursunuz? Ermənistanın və Gürcüstanın daxilində baş verən proseslər baxımından soruşuram. Gürcüstanla Azərbaycan əlaqələrini nəzərə alsaq, digər tərəfdə Ermənistan və Azərbaycanın da son vaxtlarda sülhə addım-addım yaxınlaşdığını diqqətdə saxlasaq, necə müdaxilə eləyə bilərik və bu bizə ümumiyyətlə uyğundur mu? Yox, səmimi deyim sizə, müdaxilə ondan ibarət ki, məsələn, Ermənistanla bağlı dəfələrlə dövlət rəhbərliyimiz də bunu səsləndirib ki, əgər Ermənistan yenidən başlayacaq silahlanmağa, orada separatist qüvvələr baş qaldıracaqlar və Azərbaycanla əlaqələrə müəyyən kritik dövrə çatacaqlar, Azərbaycan adekvat tədbirlər görəcək. Bu adekvat tədbirlər yəqin ki, tamaşaçılar üçün məlumdur nə deməkdir. O ki, qaldı Gürcüstana, bilirsiniz ki, Gürcüstan bizim yeganə və əsas vasitəmizdir dənizlərə çıxış üçün, Türkiyə ilə əlaqələrimiz olmaq üçün. Gürcüstan vasitəsilə bizim bütün böyük qlobal iqtisadi layihələrimiz həyata keçirilir. İstər dəmir yolu, istər qaz, neft ixracı və bugündən sonra yaşıl energetika ilə bağlı layihələr. Ona görə Gürcüstanda hər hansı bir ictimai siyasətin pozulması bu cür layihələrə nəinki Azərbaycan maraqlarını, Azərbaycanla bir yerdə bunu həyata keçirən Orta Asiya ölkələri, Çin və s. Türkiyənin maraqlarına təsir edir. Bu baxımdan Azərbaycan tərəfi əlbəttə ki, bunları həyata keçirmək üçün müəyyən tədbirlər görəcək və bunu təmin eləyəcək. Mən hesab edirəm ki, bu əsas faktorlardır.